Selamun aleyküm çama hormine toluşum. Har vaktın hey bubu. Ümrü mangi ise de azı visti çomine sore. De azı visti çomine sor. Zize tevi onan baş maka mehmanıma. Şıvazındın ki zize tevi esas maksat Çı, Tuluş milleti, medeniyeti, edebiyeti, farangi, pevlokordi, başta işte milleti, yani takdim kordi. Avala imina, şımanid, visti çömine sori, omu sabin, şımanid tabrik kordam. Başıma işte kunda, John Salomata diyoruz kordam. Şma süfre hamşa ruzili bubuy. Yani şma hiç vaat başkisa kayben maşana şma işte kum bubu. Şoya rujun bivindon. Xadavan diye alam şmani çıkı vaktın. Dı vaşiyeti, dı mağriba bayimtan makaşi. Umri çama mövzi olan toluşi Farangi babe, eçi ince sanat ki söhbet bakamın, gak bacımın. Az bir ki çama mehmani ba, çama stüdyo davet bakamın. Çama umurcuna mehman, çama ve piya şair Teyyub Ağazade. Teyyub Ağazade haşumaş. Sağ Şimali olun. De visti çömine sori, de az o visti çömine sori. Tavma idi münasibat. De sufa deli tebrik orda. Başıma John Salmadati, başıma Xeyzuni şuarucun orzu orda. Kaşımın. Ve sağ olun. Anadan işte mübeda. Açama tam şakun. Her vaktin kaybı bulutam, o zaman istisyonuna soru, takvimili göre tebrik kardım, volundatı arzu kardım, çıka rüjon arzu kardım, şoşutkumu arzu kardım, bahamay, sağ bulun bana kuş budunagam, teşekkür kardım bahamay. Kuş budunan, kuş ne donan, teşekkür kardım. Resul. Ve sağ bu kurmaya çalışıyorum. Sama umrida barnama mövzu çıtılışı yola sanatko hayat rızayva hakada babe. Av sama Respublika halk artisti bua. Eçi çıtılışı jimonda buhtu. Çi Azerbaycan Respublika çama kişvar da yola hizmet unuşma. Ve yola hizmet unuşma ki avunit çikolatın kızıl harfun nevişti babe. Oz ve ozu kordan kişma umurucuna çama barnama zengiri pevolu mu kanan. Bu da çama bu çama hovun işte demek ki kalantara odamın işte maşire odamın bızni. Bizim ki çama çıtılışın da kün var. Kün demek ki çı Azerbaycani medeniyet da farange da çı zahmet olmuş bu. Buna hala teyimelim. Yani ki çama tam şükür ben ki masa şuna yani ki hiç binde şunni buna amaç hayat rızayı ve Eçi mani budamın, eçi gele nüşü budamın, bu da tam şokun bızdın ki ama çıkık yük kahpacımın, sen peşo ama çı hayget rızayı ve hakkada, eçi cimuni hakkada, şey faaliyeti ufayımın hakkada kahpacım. Ve gele mani kuş budamın. Hürmetli dinleyiciler, el havalarına kulak asın. İki gemi gelirler karan üstte ay dilini
dili dili dili, birində şabalıt, birində püstə, ay dili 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 dili, hamı dava salır qara göz üstə, ay dili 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 dili, ay dili dili, ay dili dili, ay dili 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 dili, ay dili dili, ay dili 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 dili. Kardeşin senden küçüktür, ay dili dili, dili dili dili, oğlan arkalığın ne gül içittir, ay dili dili, dili dili dili, meğer ben ölmüşem rengin kaçıbdır, ay dili dili, dili dili dili, ay dili dili, ay dili dili, ay dili dili, dili dili, ay dili dili, ay dili dili, dili dili. Demişəm mənə saz alsın, ay dili dili, dili dili dili, onu çalım dərdi qəmim azalsın, ay dili dili, dili dili dili, məyər mən ölmüşəm yarım qız alsın, ay dili dili, dili dili dili, ay dili dili, ay dili dili, ay dili dili, dili dili, ay dili dili, ay dili dili. Gəmi gəlir dındıq badındıq, ay dili dili, dili dili dili, birində şabalıt, birində fındıq, ay dili dili, dili dili dili, yarın mənə alıb üç dili sandıq, ay dili dili, dili dili dili, ay dili dili, ay dili dili, ay dili dili, dili, ay dili dili, ay dili dili, dili, ay dili dili, ay dili dili, ay dili dili, dili dili, ay dili dili, ay dili dili. Hava verşan kılı çana hayyattırız ay ve gani gani rahmat bako ve soğuk başlamın teyimeli hayyattırız ay ve kibra bakum martabun beşa çıkuncuma hoş kardım çıbar adaşıma ve sana vezundun hem internetten uçuyun zundun hem subeyi işte masayun zundun söhbetun zundun. Yani o zaman bu çivottan kadaliyiz bu bini bulan ki ama her dönemi madaniyeti kubakam. O zaman evet. Madaniyeti kubaka demek ihtisasımsa la Çamat Teyip Ağazada madaniyeti kubaka ve veduruza sorun ama bir pümünen ne pümünen ama çi hakadamın honda. Çi hakadaşım ama darsun şunu. Abi ki teyimeli son şımanı ama bu tane hayat rızayı var ki bu. Esavlan az gley mükeddime kimi gley mesela bu vutun. Ali Yorgul'u şuna saat yılına geyit kordi. Hala veriliş başlamış ne var bu geyit kordi. Azerbaycan medeniyeti yola tövfun duacetama tolşa Mahuli ve kalan tara sanat korunmuş. Bakşiş karda az savunan domin katepeda duabınıyan ama rahmet oku. Zahan Talşinizka, Haşım Kelantarlı, Züleyha Rahimova, Minavver Kelantarlı, Oktay Kazmi, Arzu Rızayev, Hasan Rızayev, Hakikat Rızayeva, Gülağa Məmmədov, Canali Əkbərov, Baloğlan Əşrəfov. Hələ ən say tikən artırmış qardı və bir, həqiqətən və Azərbaycan mədəniyyəti
yola şəxsiyyət olmuş. Turşu Məhuli yola şəxsiyyət olmuş Baxşıqardan. Bütün sahunada Lav Həkiməti Peqatiyyə Səhiyyəm Peqatuş, Cuz Sahun Peqatuş, Ədəbiyyatiyyəm Peqatuş, Səməd bölgə ümumiyyətlə her sahədə bu məmləkəti yola xidmət olmuş qarda. Bu söhbət Həqiqət xanımı görüşürə. Həqiqət xanım İhəzunatsa 6000-ci surada Çırlankuni Darquba diye de muamuba. Çetine narahata hayat özbe. Ama institut vaxtiyen düz uttaşıma düz uttaşım ki çımın haqqa da keşkeşine məlum oturmam ba. Ətək kinəti familiya Aliyev baba. Aliyev va Süsən. Süsən. Süsən Ali kızı. Çimi pa çama zonada el xanandası kimi votdan, yani Jaguar məşhur bəni, ancaq çıka sadoz bar, xandajı. Çimi hansı ki dıqlanılmış istəyir, həqiqət votdamın, sana kinəti vaxtı, yani ağlatı vaxtı, bölmüşün Süsən vota, sana torşunadan dıqlanılmatı hez deyəni, yani bedak. Əmudan da yaşadı bir yada, Həqiqət xanım bu utamınanı da yaşadı bir yada, çimi ha, sıddın yok o şeyda, ailə çətinəti, manda, çımın mua zinəti səpib. Ama zinətən derdiyyəti kardı kardı, hırtır deyistə, seyil ağlı, dılıcı, yol bu ka. Ancaq ə vaxtı mühüt, mövfumatçiyyəti ve çəmə tərəfi dindarəti ağlın, əl-əxsən, kinə ağlın və məktəb vadı, bu dərsandı, bu kitabandı, ümumiyyətlə ciddi qadağın hissib, yəni ağıl düzü, temboli kinə torfə. Və vaxtı Məryəm xanım Bayrambəyova, Kəbəkə Ənəvi, ki, işte qədə o qarda məktəb, ağlın, hırdəni ağlın, Zalbakay, Çımunadan qılay, Ejo, Çama umri söhbət mün qardı ki, çaykı söhbət qardı. O, Həqiqət, Həqiqət xanım bax. Həqiqət xanım düşün, yonza yaşı məktəb olunmuş, vində yonza və beşli çatın, həmən Məryəm xanımı əkədə ki, məktəb üçün qardı bir, işte təhsil işsək, müəyyən müddət, çay təhsil edə irəlləyiş bir qorşuq, savud nəğıl bir qorşuq. Çı Lankoni, deməli, Marif komitə, əvzun və boku buğandı. Dar üçünün vodan, çama esətinə zıvına da müəlliməti, pedagoji texnikumuzun buğandı. Fəlcəm ses orxandı. Və seseri müddətə də, digər şəhəri mühüt, həmən simiddalada və bu handi həvəs və aktyorati həvəs hestibir. Və vaxtiyan Ali Bayramov klubi hestibir. Əv peş dərsi, hətta məktəbi oruqni və peşdən həmuna klub aşı və yəni qələk damğa teatri hestibir. Damğa satirik teatri və o müəyyən rolun İfakay, əvvəcə çıxıb, deştə ulatın bir çadra əşi, çıxıb teatri rəsiyyədəş də çadra piyəqəti. Amma bir təhlükəm bir, və vaxtı, qədə bəbi, narahatçiyyəti bəbi, hələ mert toyfa və səhna beşi, boku əhəl düşün, bismincə soru qəbul kardış bir dənə bir. Ki, mert səhna da, mütri Fəti qarda, çıbızın şiş qarda filan bir də ınqiləy qəbul nəbəşib, yəni hələ temboli çağırıcı qotayına ın odam hələ jen toyfa bu işdən qiləy mövfumatçıya vəra da bəddən yox olmaqdan ınqiləy çıbqa ki Həqiqət Rızaeva həqiqətən qiləy yola bu məsələda qiləy yola inqilab iş qardı. Ələ qəpşəydə, misəni çiz sual bədur peşən inşallah az
çay konservatoriya haqqında, çay məktəb hamdi haqqında bir söhbətin bakım. Yolu muhtamın ki, həqiqətən bismini sorun da. Sarvisli Seda Şah, Visli Şaşa da, bak Dalga Tiyatr Şah. O dıştan hala fikirkardan. Həqiqətən yolu inqilabı. Ama ömrücünə rüji az. Gəli, çıxı abdı, Moynə Piyadı qorusundan iki bəkörü bu qaşın. Bu dövrdə. Başama tonuşun. Bizi gəl çatilə, o sayıqı bu tam o. Mesela şimdi fikir bəkən ki, sol sürüp bana Həqiqət xanımı çi inqilabını çıxardı. Ve gəli tarixi şəxsiyyədir ki, tors be, o vaxtı ki, bükü qoçin, qoçin üstübə vaxtı. Çoğun Washington avşa kuşkardım həqiqətən ve yola demek ve yola inqilab bu. Sen yağın ki ama imi davun bakam nala. Yani ba Ruga'da Damga Tiyatrada ay demek rolun iş vardı. Şimdi zondur ki imine kara imine kara Həqiqət Rzayeva Generali geniş vardı ve rolun istiki tıba hamla düzü merdun haber Hüseyin Arabi'nin istiki yabi ağlayı yabi emine kara avun şoşuşun kordaki demek böyle genomaki generali vardı ona gelen beki mani kuş bu da mı? Gelen mani kuş bu da mı? Çıvali davul bakan bu da zikir çama çamşıkını zikir işte bakın çünkü Həqiqət Rzayeva sadunması böyle mahami oz Sadi kuşlar da bir de şey ikeren kuş bu. İkeren kuş bu da. Gelen mani kuş bu da mı? Yani söhbeti davul baka bu. Adamlar yeri yeri kedin her çayı Adağlar, tərəfdə də bir yar tutan olmuşsan Adağlar, sənin üstə başım olur sərkili Adağlar, yarım niyə sən bir qeyrət olmuşsan Yarın dəsmalına bənəşə bağlar Yarın dəsmalına güldəstə bağlar Adağlar, göy yüzündə qəsri vasalarlar Adağlar, yer üzünü məcərini qurarlar Adağlar, hər aşıqə məşuqını verərlər Adağlar, məxan olsa belə divan eylərəm Yarın dəsmalına bənəşə bağlar Yarın dəsmalına gül dəstə bağlar Adağlar, samavar almışam, silənim yoxdur Adağlar, bir dərdə düşmüşəm, bilənim yoxdur Adağlar, gözlərim yollarda, gələnim yoxdur Yarın dəsmalına bənəfşə bağlar Yarın dəsmalına gül dəstə bağlar Adağlar, samavar almışam, dört yanı qarpız Adağlar, sənə qurban olum, xırdaca baldız Adağlar, qardaşın gedibdir, qalmışam yalqız Yarın dəsmalına bənəşə bağlar Yarın dəsmalına gül dəstə bağlar Yarın dəsmalına bənəşə bağlar Yarın dəsmalına gül dəstə bağlar Ve kaşar ve kaşar temelim. Mesela Şaman'ın azan madaniyeti kurada kurdu da az şahsat zaman çiçi fikirdi. Demek müğanni handa da musiki egene de beji, ton egene de.
tamam eləyədə əhəndəkəsi demək ki, əki avaz, ıştangılı müsikliyə, əki suğanı rosnədən, bak tamşakı rosnədən. Çoku odan sarasiyadan ki çoktan. Isatına min de çokuna ye. Isatına muasir de. Musiqi onunla da ve ve de. Muğanni sadı masada deni. Muğanni çi çonda. Zını bedeni. Ama mektebede onunla da çanan müellimin hoca avutun ki ister tiyatrda bu ister maniyada bu. Asas sığanı. Sığanı rostunun lazım. Ama sen söhbet kardamı, hoş kardam, peşo, kapkocanan Hayat Rızayi ve Konservatoriya şey, Hayat Rızayi ve Bey Hande, demek Savadi ve kardı hoş, bu Hande Cönüş, Can Fasanı kış karda, davun bakanan, peşo, Hayat Rızayi ve Çukubay. Vale. Demeli, resmini sonraki Sovet Hükümeti Karpa Bey, Azerbaycan'da, Sovet hükümeti qadağan işgördü. Merdə aktyor general bardı. Bəli. Əmi qadağan kardı, albəttə ki, bir Azərbaycanı yəni aid bir. Amma vəbşi məhtəlməndi ki, çıxına bəbi ki, peşi çıxına bəbi, çıxı bəbi, çıxı teatri, çıxı opera talib bunun. Həmuna vaxta da cəmi sekas, sonra Hacıyeva, Mərziyə Davudova, İyan Fatma Qadiriyə istəyir. Əlbəttə ki, əvunla teatriyə aktör bir, əvun Saduada, Diribaşatiyada, Harbaq, tüm parametrun cavıq doydanı bir. İqlə Həqiqət Rızayıbə. Bütün keyfiyyatın ki istəyir, istedadı ki istəyir. Xıdubay, Boybuxun, Sadu, hər şey duya bir yəni. Demək, Həqiqət Rızayıbə başlamış Cunkar dedi, Həqiqət Rızayeva möhkəm maraqlanmış bir. Həqiqət Rızayeva bak konservatoriya daxil bir. İlk əl mən boğutum, çay səhbi da vardım, bir şey bakamın, damğa teatri ya da kokardiya da Hüseyin Rızayeva adında rejissori ən ailə qurmuş vardım. Yaşamış bir dəni ibrədim. Dəliyə qədər, ən bak konservatoriya daxil bir yədə Ömiko yola müsabiqər Saydəli, Sövqa ki, Cabbar Qaryağlı oğlu, Seyid Şüniski, Tarzan Qurban Pirimo, Ömi, ha, və sınağın ku davundan və maraqlı tərəf əli ki, Qurban Pirimo, Tarzan qodda ki, Jəqu qaribə sadu, qələn möcüzəyi ki, tarih bütün registr pardonada kom formada rəpeda odam rahat handa. Pəncə handa, süni handa, mənsuriya, bütün müqamat ola ki, yerli yataqlı handa. Üzə və sevinmiş bir adam bu məsələ qoruşur ki, amma bu səhnə qılay gözələ xanıma jen toyfa, yani zanan toyfa hozu kardamın ve an bay arkayım dedan. Müslüm magama evçimi sadı o çimi imkanın dinde bapeşte. Ömi davet karda ve opera tiyatri. Ve opera tiyatri davet karda bapeşte. Votta ömi iyan sınamış kamun. Mansuriya bastanigar muğamış şöbun qıla qıla bəmi doyda handi. Həqiqətən məhtəlman da votda xıdı möcüzəyi kimi boy buxun, kimi səhnə plastika, kimi hərəkatın, kimi aktör oyunu həmə yerli yataqlı. Amma fikirləşmiş bədən operada Şah İsmailədə əmi ərəb zəngi kimi qılay obrazada bıdan. Ərəb zəngiyən mərdə obrazı. Onun afişon caydan Ərəb zəngi Həqiqət Rızayeva şəhəri cəmat vətta İzmirdə aktyorun işte rolü düz bardan əmzən aktyor iyo siz baka ki Mirdə rolada bəli və həyacandan moment bedə tamaşa imindi karayı ki Həqiqət Rızayeva
Şah İsmail'e de ve Eren Zengi obrazı. Beştaş'ta, Şimşiş'te, Kalkani, Pegat'ta Kılayçuk'a sahne alınmış bir de ki Ali Cəmat ve Təccübman'da Açay Zua Arzu Rızaeva işte hatırın adamda işte ki adam da işte bu aşabim katiyatı. Ama Zındayumun ön sahneyi ancak Hacı Baba Bayov hansı ki Şah İsmail rolü var da ab kimi muajra kimi muadabilge kimi sayko egni kimi bu atoğuzunu aktörüz deşte şimşi avuz yaralamış çıkardı. Ana marağın belki sahne yoduş bekardı ki ön tamaşayı. Ön tamaşayı yani işte muha mağlub bir ön iyanan kabul yüzünü kardı. Ve o söhbət şeydə, Həqiqət Rızaeva haqqında filmdə söhbət şeydə, deməli Şah İsmail Deşimşi cəhədə kimi dəbilgə eqində, kimi məxulun çiyədə, amma onu bilmək ki, qələk Ərəbzəngir olu qələk Göyçəgə kinə ifakarda Say Kubapeşt ümumiyyətlə opera Kubapeşt Həqiqət Rızaeva həqiqətən qələk qısa zaman kəsiyyədə ve meşhurlaşmış bedel. Ve meşhurlaşmış bedel. İnsanlar davam bakın. İse başıma çıksın. Şuna çıksın. Basını yudunu. İnşallah. Şuna suali zöğü çımınan hondinda Arab Zengi demek ki Azerbaycan tiyatrı tarihinde inina demek ki Jen Hayat Rızaev. Həqiqət Rızaeva uçtan ki vaxtı qazetol ki bu ki camat əsasən bə Həqiqət Rızaeva görə qora umid edin bə tiyatr. Yəni jeni artist Ərəb Zəngi çıxıb orada. Ha səvək Həqiqət Rızaeva tanışıb bu adə vodtaki opera balet türəbi var anadi. Vaxtı qazetol demək yüzü uçunu uçtan. İmən buldum ki Arab Zəngir obrazı düz pensadan vey Həqiqət Rızaeva bardaşı. Yani ona da vey ön rolü bardakas dibine rolü mani. Peşimi yarın civa zındın ki peşimi ba Həqiqət Rızaeva yola çünkü o biraz uçundu. Yani şimdi ben çabalığına kapacağım ki ben de çıkıda yaptım ki yola o biraz uçun ben Həqiqət Rızaeva üçün asparda beşin yeti bu korda bu olan gelen beşin mani kuş bu da bu gelen beşin mani kuş bu da bu ona işte sıhani işte kahpi davam bakan bu. Xalq mahnısı Qəmərcan, İfa, Həqiqət Rızaeva, 1954-cü il. Azerbaycan Radyosu'nun Kızıl Fondu. Kemercan bir günde kemercan sin.
Ha, değil mi öyle? Zindanım ama bir bazda ama ça asri oda mı mı? Ya çiçik ya ama minnes güç doyuncan ama istirahat kardım. Bana çaba zıp zinti ve çaba da çaba ruh eyniye. Ama başıma sualını da bu mene o yegeli sual bana umudu ki Hayget Rıza'yı ciddiye de beşanil, okun da beşanil. Ab tuva falan sınıfiye handış azınani. Bas halk manını sokur mita, rugalışırsın, sol ümmetten vaktiyle sama vey pastakarın fikir için karda, mesela Yüzeyir Hacı Bey, Müslüm Bakabey, onun şema tuluşu, vindenki an Zıgı şartı kardakasın, tümcü kardakasın ona hesabı düşünün. Kendi zindanı. Ama onun çoğuna mani zindan. Ben. Yani çıkıp edeyim ki savun nevi nevi ona da mani zindan. Demek ki Tamam. milleti demek ki darkorda kabiliyat iş var zey. İki kere masla bu. Mondeci, zeyinde monda. Işlananın monun hamma cu havu safeye. Ben. Adili dilim cüve, hasili basma, tomini maus cüve, halolu cüve. Çımada çonla da hıstiye Üzeyri veya Müslümi veya peşey olmakası Niyazi, Çığızın Kara Karayip, Asad, onun hem Oğman kardeşin kardeş, komşu mağaladı hani. Hemen savudlin Oğman, savudsuzun manın için kardeş kardeş. Yani bu demki, bir de Hayget Rıza'yı var. İşte Ağlatya da, bu işte Tümcürün da, işte Nanun ki, işte Halun ki, Masa Manun, Çeyzeyinde Monda. O ama söhbeti o kamın ki eti faaliyeti peşuşma kapıcana ama ona şu masalar kadar kapıcı. Resulullah'ın alıyor böyle. Masalar nasıl gidiyor da? Halkı mesela Babukumya'da melimeti Handiya'da hemen yavaş yavaş de musiki, de mukamati meşgul bağım. Dirici, dirici, konu ki odan bak konservatoriya mukam şöbe Şia'da Degla'yı savudu şahane ve Degla'yı istedadı şahane. Bu Sadık olduğunu kumakati kardan yok o. Vay şakası ko beş yıl talak kardan. Sen ritmi kaydı etse, mugamı vote kaydı etse, mugamın zını kaydı etse, şovunu etse. Sadık buraya be. Terbiyeli bak. Hala Sadık donma yaklaştı bak. tiyatriye Sadık. da. Evet. Hala Masla. damga tiyatriye da kokar diye da şuna sadece masif bedeni ha. Babası işte Mikrofonu babası. diye kanan. Ya çok iyi çok iyi. Ha. Damga tiyatriye da hala kokar diye da paralel de mukamatiyen. Maşkına mukamcan handa eserunuş handa bestekar mahniyonuş handa Sağına bak, konservatoriya, Hozu bak, konservatoriya, Oruhne baş peşten, Asaf Zeynallah adına musiki teknikomada, ay, hayli dersen dua. Ama sati, Vale. opera kumu Ay. başlamış vardı. Opera masala Oruhne mi? Sağına Vale. çay, kino faaliyeti hakkında söhbet Vale. bakımı. Ama, hem ona vaktuna da ki, Leyli Mecnun'a da ev Leyli be. Çağın, operon ku söhbet bakalım o mesela için Asli Kerem'e de Asli Asli. ve Aşık Garip'e de Vale. Şahsanem ve Aşağıdan Amunuz bak. İfakar'da en adet de yola sanat kuvveti İfakar'da ki Açay Taraf Mügabili Sengulu Sarabis gibi Sengulu Sarabis kendisi de hatırına ki mı de hiç Leyli yani Taraf Mügabili kimi
həqiqətdir Rəzayə Bakı, demir tərəf mi qabili mi? Mı, ha dəfə, əmə eyni şey handamım. Əndə ha dəfə mə bəyək o zövqsəy dəbim. Ha dəfə çək ifadə qılay, turrati, qılay, tərəvvat, qılay, şey, hiç qar dəbim. Hatta Hüseynqulu Sarabis ki, ölüm ayağı ya da bir, xəbər yunqardır ki, vəz, Hüseynqulu Sarabis ki, vəziyyət fərni, Hüseynqulu Sarabis ki, qədəqəş buğandakı, vəz, həqiqət Rəzayeva çıbı tonu bu. Həqiqət Rəzayeva şeylə bin də doğrudan ki, sənətkə vəziyyət çox ni, bu da inşallah çox babiş, flon, çıton, çaton, dılvandı döydə, bu da ni, az çox abinim. Mətənim yox bankarda, işte oxuminə ərzli babara bürosunamur. Leylil de məcnuni son vida sujeti əmə bahandamın. İlgə bankardan, handa, çağın Hüseynqulu Sarabiski çi davardani, işte dönüyor, da iş kar dedi. İlgə şay, əsli kərəmədən, əsli çıdırə, aşıq şəhsanamədən diyə forma əz ve maraqlı həm çay aktyor tərəf həm sədu o səhnə şımazın da zəni çiç lazımı çuka boy buxun çuka plastika olmuş vəziyyəti tez tutmaq çatırqın qutayla çuka sədu və salam çuka görünüş vid fasona ni vidiş çox və odan və bütün bəvud da məni و سحنه چیچ لازمه خدو به حقیقت رضای و بخشش کارده بی ایسا چه سوالون استه چیچ اینن شمالی مراقلاندرمش کارده کلو طرفی کن سویبت بکنون سوال اتواره ده که شما سادو چکون دانی شما سادو چکون دانی حالا گوش بدا نه اون دانی شما سادو چکه بارم بازده سادو فرمی آه نانی و بارم دیگه بارم ایو ہے بارم گوشتو دا بارم شما سادو بارم یک گوشت بادو ہے باماسه اما موتیفی ده که اوپرا بالت تیاتری تاریخ دا لیلی اوبرازی حقیقت رضای و حضو کرسان وی حضو کرسان وی بارداشه تو بارسا اوپرا بالت تیاتر دا آنا دا لیلی اوبرازی دمینه او دا ایفاش کردنی علیار بولی سادو ضعیفی وی ضعیفی زندانی مایو بای بارم مش بده بارم چکنه ای سادو ای بارم بازده به بازده با تو گای چیستا سادو کام بشتا اشتر تلفون دا کابا میکرافونی خودو سادو نه کابا میکرافونی خودو سادو Ne, samni. Çok. İşte telefonda çiçse, beda, batı zonguma yakın ayı komba. Neyse, söhbeti davum kabul. Hayget Rızaeva. İşte jimona da, demek, hiç vaxt, green vottan, maska vottan, Kudura vatan. Çımın da istifada kardani. İmi yani buhtum ki in bızdin. Ama baçama avakti, çama tarafı demek ki hüsiyat be. Mala misal için tuva hoftumine sorun. Çama hoftumine haştumine sorun da çaba eki dikini zavu çık. Najani. Dimi najani. Peşi olma. Nahumine sorun bakışta. Peşimi bunun hiç marağı ne? Bana sual dudan bakana mı statüsü mü nevışta be? Sual dudan ki hayyat rızayı va mine var kelanterli vay o çama çoğla o gün güya baştan şun çavın avlun güya başta toruş şun mutalif. O teymelim zına çiçe اولا تو تاکی ام لب بفتمون که گله یا جیران یا گله مارا یا گله شیر رانی اجی بالا بده چیچ اجی بالا شیر بده جیران بده مارال بده جاونی دمینه او گردمون با همونه سرون
simine sorun, çılmine sorun, pencümüne sorun sıfta. Tarihada batoluş milleti Gnezyan'ın hiç var bu sorun demek ki saliye de bani. Represiyada batoluşun ve yola ziyanın geliyor. Cemal Cemaç'ta kada ruhat düştü nazdı. Hama kazdı gidiyor o şangı bu fon kazı baba. Basa hiç ise şarağın değil, sen çabada sana çoğunla bura ışmazındın, sana çoğun ki söhbet bakamın, ama çaba barımı da çoğun ki söhbet bakamın. Sana vey vey, demek toluşu rüşüm famın, bayağı toluşa müğannün, sanatkın, şairün, anıştın, nazarat indim var, kata şuna, borda şuna, gülelemişim korda, bas Sibir, bas cor. Ama ki, çamın da misallah, Haşim yurttamını kalantarlı. Ama çoku başta bu tip bazlım toluş. Ama bu tip nazlı. A cümlede hayyatan. Yani bana vacibim ki, onun toluşu olabilir. Çamanla koruz ki ama o bunu başta milleti takdim bıkamın. Çubun Azerbaycan madeniyet da, ince sanat da, roluşun ve çikolatın borze. Borze, yani ama imi tabili kordu kordu, o ama nasliyan, yani reklam kordu bunu. Şimdi bana da rubuşan. Bu rubuşanın tevmeli. Şimdi başıma porsun babi, Gelen mani kuş mu da bu? Mani kuş mu da bu? Anca geliyor böyle. Olsun hani çok mastanin. Zindayım sen de bağıran bazı. Bağıran bazı zindayım. Şimdi bu kadar çok mastan. Kuş da bu. Kuş da bu. Kuş da bu. Halk mahnısı Niye Böyle Bakırsan? İfa Hakikat Rızaeva 1961. yıl. Beni gören de halveti gülürsen Niye beni gören de halveti gülürsen Hayalımdan geçeni yakin ki bilirsen Şirin arzular kimi yüreğimden akırsan Sevirem ben seni yar niye böyle bakırsan Şirin arzular kimi yüreğimden akırsan Sevirem ben seni yar niye böyle bakırsan Saçların gerdanına dolup da dökülür Kızaran yanakların sanki kızıl güldür Kimi yüreğimden akırsan Sevirem ben seni yar niye böyle bakırsan Şirin arzular kimi yüreğimden akırsan Sevirem ben seni yar niye böyle bakırsan Azerbaycan Radyosu'nun Kızıl Fondu. Desem sevirem seni, könlümü atsam ya. Desem sevirem seni, könlümü atsam ya. Eşkin göylerinde yok olan bulutlar. Könül asmanında şimşek tek çakırsan. Sevirem ben seni yar niye böyle bakırsan. Könül asmanında şimşek tek çakırsan. Sevirem ben seni yar niye böyle bakırsan. Saçların gerdanına bulut tek dökülür. Kızaran yanakların sanki kızıl güldür. Saçların
yar kimi yüreğimden axırsan, sevirəm mən səni yar, niyə belə baxırsan? Şirin arzular kimi yüreğimden axırsan, sevirəm mən səni yar, niyə belə baxırsan? Ve kaşan ve ala ve çok. Bale, temele. Anladın tabii ki, yani Hayat Rızaeva peşo demek işte kuşluğe, peşe, kuşu vası ama Hayat Rızaeva Künü faaliyet iş bu. Hayç gördüm ki künü faaliyeti bir kapıcana. Kapalım inşallah. İşte şuna sadı ve zayıfımı da. Ve zayıfımı da. Hayat Rızaeva veya kinoğuna da çekilmiş beni ama herhalde çekilmiş ve o olmasın bu olsun meşhur filme de Sanam roluya da, Arşın Malana'na da telli rola da iştirak çıkardı. Çağırın ki Latif filmi baba vakti ama ise filmin bindeni ve o öge ana obrazı ifade kardı. Ama bu öge ana filmi da İsmail'i nana rola da iştirak çıkardı. Çek kino faaliyeti anada. Yani Koroğlu filmi ya da iştirak var da Hananda kız obrazı ya da. Bu teyabini ki Hayat Rızaeva bu kino yararlı ne be ya obrazın çok ifade ifa kardizinden bir sadece olarak olsun ki açık anada zaman özünde bir ki opera tiyatro işte vakti bölüştürmüş ki, başı kino adam çekilmiş bu. Ancak bu sebeple demek değil ki, kinonun çekilmiş bir nezni ya açay ben bu arada başarı tecnemiz. Sadece olarak opera bu kadar mesele ki, operada bir dakika alava vaxtını. Ve opera taşı, en iyi kere çağın uzaklaşmış bir vaddi çok meşgul bir çetini, mümkünlük. Herhalde ama bu sebebi koşu bakının şey kan çekilmiş. Azimizden ki. Lan gelen hatıra bavutun. Lan gelen hatıra bavutun. Sağın peşi sohbeti devam bakmamın. Ama gerçekten ve hakkında karşıydım on. Sen ve Arzu Rızaev bastakar skripkaçı. Açay faaliyetten hecubanı Hakikat Rızaeva kadar açay ve Azerbaycan medeniyeti, incesanatı yola xidmatın özbe. Evet. Üstü hatırına da söhbət qarda ki, azgılay əsari səhv eti kopar da bin, qarq oynaya bin. Qadar ki, telekom otayına başlamışım qardı, mürgüləmiş bin, yok ki, hani barda, hani ola bilsin əvür. Bindim ki, çımı mua Arab zəngi formada, şey, tanada, Omay be salon be kalon. O kadar ben bu şeki açan soru mardan. Esa çamıncı soru. Ben bu mi ki iyi hadi nasıl var? Kesin almıncı soru da. Bastanıyo dayı şikardı. Esa çamıncı soru. Esa ben bu tamın ki 85, 86 mıncı soru. Babamı gülay bastakarı, babamı gülay bu çi asarı. Hasırını kardı. Bu te ben larza gitti. Bütün beden larza dik ayrılmış bir ki hani. Akı bir egeti manaş. Peşe kiraşmış bir ki zıgu gülay mesela bu arada kiraşmış bir başta muazzam zıgu asarış hasırış karda. Emin yani gülay fırsatı ki suada kambu otum ki Arzu Rızaev bir hizmetin ana veba ki sana rahmetlik Heydar Aliyev ve bayca 70 yıllık yubileyada şahsen iştirak çıkardı. Asay Mua hakikaten, Hayat Rızaeva hakikaten ve yola çıka fikrinizin Botacıva'yı iştirak kardı vaxtada.
İsa çiçe iyan çiçon bu tipi da bastım. Temelim. Azından ki şima gele hadise zindan şu hayget rızayı ve mua ve ideoloji ve şu şabe. Bale bale. Ve ideoloji ve şu şabe. Şima kaynası rogla son bedi çabuk kaynası avun yanduşun vinda. Ya çukur mu ahak son? Ha, ay boşuna söhbət mi kan? Ama ana başlamada da bu teki həqiqət. Ha? Ha, çımı yudum ondan yeker bu mu söhbət mi kan? Həqiqət Rızayeva mua Zeynət xanım ki işte həmru cgin kardı, həmru mardı. Siz Zeynəti bu fikir etmiş bin ki hova başı şu kahvant kardı lazım. Tozadan başı şu doy lazım. Çama zanı bu ironi taraf bu. Gülay Kerem adlı gülay hırda ticareti meşgul bakar. Demi tanış bir onun aile cümle tozadan kurmuş kardı. Hemen bir çıka insan var. Ve haddinden ziyade bakay bağlı bağdan var. Hatta ba, hakikat, hakikati can müeyyen vaxtına da dostak amba. Amba ki bu vakti çoğu kadar mesele var. Ama zinda buna ne Türkmençe sülh müqaviləsi qutlanı ki Sərhəddin Bağada de ironi tarafı bağlanmış bir. Ama ona Arafın adaba ola düşün bu ticaret kardı Kerem Jabatara peşi ki karar kabul ba. Zon çat tarafı vaduani bu taraf bu kardı. Ve narahat ba. Hamuna arasına da ya şey peşte dahi geldin mi bu? Hayatımız zayıba ve İran ve Kastrol şira. Ve Tabriz, ve Tehran, ve Erdabil, ve Zordur şehrin, ve Mazandaran, şehrin ve Kastrol şira. Ümmet vindeki radyodan mastaki çımı, ağır, ağır bu tamına ne ya? O kadar ağır bu, ağır ki. Ana iyo, kolay fırsat vatımı dostlarına. Az ay babi paydo bıkam ki, abamı kumagati bıka. Az başta hamru, yani bu taraf o gardı bızına. Bak, umeda paydo karda iminci Hayat Rızayı ba, halam halam zindani. Çünkü zinda yani dilenci, davuş mutlarının şunu hemen piyasın mutlarının, dilenci mutlarının, çünkü zinda dilenci, çünkü bir miktarı pul doş peda ki, o da mı yani? Ama meda vuttan ne, bala tı, çıçımı ağırı, çıçımı kinalığı, pulu ne, basmakı ne, puluna vakti çok ubi. Ömra o meda, işte kuhun uruk ne de o meda, Bugutum ki ana hürmetim be ki ate bir başa de Mircefer Bağırovi yani şöhbet kardı, sıhan kardı rabita şistibi, tasurat şistibi Mircefer Bağırovi kuş haş kardı hamona işte palıq vutazun, çüzüra vutamun, pavı vutamun yani ay iyan ballonkun vardı Nail Beda. Şu kılan hadisa var. Ben balığı ne? Emin kaynasam varsa ancak şimdi çok yutlanı be. Ve kaşanga hadise ve çok. Bana ise Çehayet Rızayva Öge Ana Öge Ana filmi çoğla da ayo Gamer Hala rolü var da. Emin buldum ki İmian boğdum. Hayget hanım künün de iştirak karda. A vakti besado, sessiz künün. Sessiz film ona da. Ha, sessiz film ona da. Bura. Peşü çey sadoa da istifada şun karda. Çok çok künva da. Çey manin şun da. Çavundan gele arşi mal alanda telli hande pulu var. Ha, hamına ayıat telli mani Hayat Rızay Baş'tan sadıya. Ayı Fatma vardı da. Desen eski rolü vardı kız. Ama sadı ki Hayat Rızay Baş. Yani tam şakı bu zinki eki künü sahadan hizmet oluş bu.
Çok. Mesela bu dekamın ba öge ana filmi de filmi filmi dekam on anda galiyar böyle az ben narahat mıyım? Şuna sadu olması zindali. Şuna telefon da, şuna telefon. Neyse, tam şakın bastan. Evişli. Kuş bu da bu, dekamın ba öge ana filmi. Hoşuna gelir mi? Gözer kesti. Bilirdim ki hoşuna gelecek. Bak o görünen et bizimdir. Evden ziren gör görün. Gelirler. Ha? Gelirler. Gözün aydın Osman'a gelme. Çok sağ ol ay Fatma Lisa. Ömrün uzun olsun. Ve hem diğer inşallah. Ya vakti bir arvat da var. Ne var sana Zeynep? Arvat nedir? Atamın yor akıcı düzdeydi. Oy. Bu ne demiş Rast? Az neye dev yanında var? Kibir dayan göre ye sen de. Bir bak. Deneyle ben de bakım. Bir yakşı akşı bak. Hele yanlarda bir bacık uşağı da var. Ne var yanında? Bu kim ola falan? Ne bileyim? Az. Buyur, az sen neler? Ne başak gelindir? Hiçbir şey başa düşebilmirim. Az belki kürekenin evlenip dilin ağzını kurusun ay Fatmanize ne danışırsın? Gelip çattı. Gedek kızım. Balam. İsmail Hanım. Ah, hiç ka kimi ama kimi sa hamma dekoru zindani mu? Oyo çe Gamar hala ve maşra soğanın üstü ki avun vaktiyle bazlığı ne gine bi? Ah, avut da babayı işte ağır nikiyo. Arroğu soğanı mutta. İşte ağır babi yokun akış. Sadece orada soğan sötürcü soğan üstü ki av oktuğun hama kasi zıvında be. Aslında obraz, manfi obrazan bu. Manfi obrazı aslında manfi obrazı çıkıp avtun o fayıma kardı. Basa müspet obrazı ve çatını. Öyle. Al imi hayre mutta ba. Manfi o brazı ti bebi jo bakay ki te ayo tamaşaçı çünkü nifrati. Bakın nifrat bu. Karamut bakay. Ay ya bu kardınızı bu zinki işte o fayıma hiç ye. Ama ön roluş rogu bardaş ki har kaynediyor kardeş o adam mutta hayyaten misal için avuş çukur lazime peynir saviye der o fayıma çıkardı. Hani temeli çı haygat rızay ve hakkada hani çiçim hemen nöfte hani çiçim o nöfte hani çiçim o tipi ya ilk kılan mesela babutum demin ki dünya muharibe babutum hani bu muharibada haygat rızay ve yani avan dişler teşta faaliyeti ebbe muharibada veyren etey hizmet veba hem de Sovyeti ordu nakt pul götürmüş korda hemen ki muhtelif cabhonada şa konserton uzdu ve o gülay rugu gülay hadise ve gülay orsa asker ise muharibada albet yaralanmış bani. Ama radyoda sadu masta, çe hakikati sadu masta bebemi hoşum eda. Klen mektub nemişta, vodda hoş gördüm şimaku. Şimdi mektubi bu udami bir usna. Fakat nemişta, vodda al işte zavuni zindanim. Basa daştanim teçiş vodtaş. Ancak ki tırcık o handa şi. Hesap kaki ad işte dardın, işte yarın, işte ağrıyın, işte bütün şey yodu bekardan. Az gelay
əskər kimi, Soveti Qızıl əskər kimi başıma bir-bir təşəkkür qordan, hətta xıdı qısmət qıqı aç, şümənim, düşmə bilindim olma, klipidə. Təxminən bu formada da Həqiqət Rızayeva xidmətiniz var. Xıdı rəhmət qıqa, yəni ki, qılay çıqa vətəndaş kimi, qılay çıqa insan kimi, həm ailədə, həm cəmiyyətədə, hər formada Həqiqət Rızayeva üstünə tərəf üzvəyibə. Əm məsəl üçün, azətəy xarakteristika hamıda ümumiyyətlə yola aktör və ən söhbət qardı, istər med bu, istər cəmbə bu, de ikiyoti deyəcəm söhbət qardı. Aktör zarafatan qardı bəzni filan, amma çəy təbiyyətədə qələy zabitəyinə hərəkatın var ki, yəni, de hükümlə odan var. Arzu Rızayevaçda söhbət ona da şey qardım ki, amma با او دامی که وی ایتیو تکرمون شتا محققه ده گفت شده انا ده او شتا کوه ده دقیق بی محصولیتیم بی بیتون مسالونا ده یعنی که وی جدیه گلی شخصیت و خاراکتر باخنونا شتا سپیان انا ده کش کارده که اما با کن برون راسا امن زرفتا کنی با وقتی اوپرا مغنیسی بی Çəkib otayına esat nə bu an? Ə vaxtı izi aktoruna çabın qılay çoxqa ki xəyal bi, yəni qılay əlçatmaz qılay xəyal bi ki ümumiyyətlə operimi ücret tamlaşmış bi. Yəni çək çıtun çatın özni. Am bu əmzun dözü vardı. Yəni ki bu dərəcədə bu mədə istedad zun bindi, dözü zun vardı. Həmənə dövrü peqətiyədə, məsələn, biz bildik Semindi Surun, Semindi Suruyu bəcən xalq artisti, əməkdar artist nomcundur. Təsəl, səsəl, bədən xalq artisti, şərəf ordeni, səd dövrü, ümumiyyətlə, Soveti həmənə ki, dövr ki, əsdi, ə dövrədə Həqiqət Rızayevə jiyəbi, səd dövrü, çəndən mükafatın ki, Hesti bi, həmmən ki, Həqiqət Rızayeva səci və hükuməti tərəfi olan, cəmiyyəti tərəfi olan, tamaşdakı tərəfi olan, üstünəti cəmiyyəti və səyə qora ki, çıma sati ümumi tevətirin Həqiqət Rızayeva Pensakara ərəb zəngi bə, İhazusa və Leyli bə, çıbızdım şahsanama da çənə də bəhət, flon bə, fəsmətun bə, Əm cəmiyyətən, hər vaxtı cəmatən, bu qədər vaxtı yüklü kino, əvun çən nədə valib bən ki, və Həqiqət Rızayevə, eyni tamaşayı, təsəvvürüm ki, eyni tamaşayı, eyni çox qədər dinə diyakarda bəmi, imam üçün bəna bən diyakarda, yaxta üçün bəna bən diyakarda bəmi, Umriyan şeydə, həmona eyni odamına, harcə bu Həqiqət Rızayeva, bindimun qardı qorşuq, əvun ba, operasyon, dəştə baladosta, dəştə məhəbbəti, çox çökünə, üstə sənət gözünü qarşılamış gördü. Amma zarafat ni, odam iki kərə bəqləşi quş duydu, diyakar da, maştəni bəy, bu çin deyəm qar, otta qləş, nasıl üçün coşu deyəm qanfın. Əm bu, qəssadi qələs xalım vətəyəm, Həqiqət Rızayevə ənə yeniliksi, ənə navatın odan bir ki, hətta aşlar rolu yən ifa qardiyədə, və yən improvizasyon qarda bir, dəyişikliyon qarda bir, bu da tamaşaçı qılan çıqa sıxan, qılan çıqa mizan, qılan çıqa şey bəması. Bu barədən Xudu bəy qılan yola Xıdır Ahmet Bükay, Xıdır Ahmet Bükay. Ama düzey yo kalı şen üstü ki çabın kumu kapının necene. Yani çağ odamın hakkında ama çok barnamın hızlı bakamın. Misal için Meryem Bayram Ali Bey yok. Meryem Bayram Ali Bey yok. Ey, eki hizmetin ve var. Kəmə Lankun da, Lankun adı, bəli. Ki, ufalda
kinon məktəb. Ay yola xidmət unuş ba. Çam məktəbədən və sənətkon beşəm. Çama və sənətkon üstü ki, çama tonuşu zona sənətkon, jenon avunşun onda. Avunşun onda, minəbaş kələntəyden uçayo. Məriyan bayramın bəriyi məktəb daşında, əm gələ gyo çama barınama babə. Gələ suanı vutu, teybəli. Vudu ki, həyəqət Rızay Vəzingir çıxıb aftın zabitəli və yəni ki, yəni o vutin bir də ki, və qeyrətim be. Və açıb otan namusum be. Yəni və çəmizə insun be. Amma oma barnamon da gəlin ki, da cahan talışırız ki, əqqədə qəp bacı bu. Cahan talışırız ki, amma məktəbi handakasında gəlin bu, avan çəmə və yola sənatqı bu. Ava bəkiyyən qarşı və repriyosun şan. Avan və yola müğənni bu, çəyəqqədən qəhbazımın, yəni avın həmə uyu qıqdənimun, avın cürcü mövzü, inşallah. Amma çıxın həmə haqqədə peşi ölçəmə cürcü olan sənətkun istə ki, toluşə sənətkun, maşura sənətkun. Bu ki, az çumun ki qəpşədə bu, teyib belli. Həm çıx, koncu maçımı sağımə. Maçımı sağ, qorbaya toluşun. Bu nezun da, izin gör, düzə çama WhatsApp-ı, seçü kalma qapıcanı. Bu nezun da, gələ toluşə çama cıvını qapşı edəyim bu. Az ki, həqiqət Rıza yükü və yağı təşkil kələntərlük, minəvə kələntərlük qapşı edə, av, mondi də bu, o ki bu ne? Amı zindənin. Oma nasıl? Oma nasıl amı zindənin ki oğun lankunda beşan toluşu maola da beşan. Mamun votada amın baba kordanin. Çünkü bu ki enki halde dedi. O ikize sado mide bara. Halde dedi. O ikize sado dünge bara. Allah quş bir damla çiçiyor. Davun bakamaz. O davun bakamış da o söhbet sakam. Size deyersen düz be. Yani az bilmiyorum ki çama oma nasıl? Çama yola sanatkun zindani. Zindani ki yani Hayat Rızay ve Minevvar Kelantarliye, Haşim Kelantarliye, Cahan Talışiniz ki Kimada veysə sürəyəsə ki, ki olun çitoloşi zəmini, sərzəmini farzandolin. Əmin ki, bəqərar olun ki, yəni, amma seçun qılar bu silsilə barnamın huzur bəqəmun bəzdin. Bəzdin ki, çəma toloşi sərzəmində kün bə yona bəşəm. Çəma bu vaxtısa ötüb əbi ki, uraxı da Teyməlim, teyməlim, çıma məni məsdun? Nəcə, teyməlimi çiçsəyə problem işistə, işgir işistə. Az rüqızındam ki, amma rüqizsatda ayağa səvəyə, demək ki, şəbəb barınama çıda, qorbinə toluşun. Az pidəm ki, səkiştabıdam. Əm çama demək ki, visti köminə sorda, iminə barnama bə. Və vəzdə çama konsa nərasa cəhatımınız də. Amma texniki cəhatdan kali-kali iş görün bədə. Amma tabi qılışəyə, çama məni bu baxçadan. Teyim məlim, çama məni məsdun? Bəli, bəli. Ali. Teyim məlim. Məsdun, məsdun. Ha, çiçsə votun bir də bu votanam məsləm şımani. Amma səkçdə bu da bu. Qaz bir çiçsə votu lazımə. Və sabam. Dələrə çi sorumunda. Heç, hani votun pədəni qıbı, qıtama yola sahibdir, amma bu qaz qıbı, qaçana tam şaqqa sorumdan
Komak bu. Hadi başıma lan can sağlığı bir daha teşekkür etme. Sağ olan Teyim Mellim. Ve sağ olan kişime ümrü cevap barnama da çünkü lazım be bana kalın malumatım diyeceğim. Malumatım da kim? Malumatım ondanı be. Sağ olsun deyip. Başıma kıymine karanması kalın malumatım. Teşekkür kardamım. Ve başta tamşak olan Vottamon, sağ olan Mangiş Şaşa'da Zize Tevye'de İkbal Abilov demek ki dışma ve bindemu bu me çeyan bu vote ki tuluşu demek tarihi ki çıka kapılmış bana bacana. Az kudavisine şükreden dışma sağ olan, salamat bu benen. Ki köyü vindime şirket için karda, bana salım için de, ama için de turasuri tabirik için karda. Baham mı diye karda kastın, bayağıt Çin bapışta kiyse, diye bakan, nevişte lenti diye bakan, ona bağın hem maaşta teşekkürü, Rostin'a. Sağ olan, salamat bu benen. Ne sağ olan, de sağlığı bu benen.